günler yanvarın 23'üdür. Bugün bizim 2014. yılda Qarabağ mövzusunda keçirdiğimiz ilk tədbirimizdir, Qarabağ saati. Her bir tezisdə veya her bir dediğim təklifdə ant çekmeden, ama aslında ben keçen dəfə deyək ki, o ilə yekun vuranda Qarabağın da bağlı yekun vurdu. İndi Qarabağ saatində isə mənim qabağımda, ilin ilk Qarabağ saatində mənim qabağımda duran əsas məqsəd 2014-cü ildə biz nə etməliyik? Ona görə sizə təqdim edəcəyim material, yəni bugünkü bu mətbuat konfransında Qarabağ saatində sizə təqdim edəcəyim materialın əsas mahiyyəti bütün gedən vacib prosesləri Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsində əsas iştirakçılar 3 həmsədir, dövlətdir və bir də bizim qonşularımızdır. Dağlıq Qarabağ münaqişəsinin regionun qonşuları, münaqişənin qonşusu və regionun qonşularıdır və bir də biz özümüz Azərbaycan olaraq nələr eləməliyik? Yəni, bax, 2014-cü mənim bugünkü bu tədbirdən qabağımda duran əsas məsələ bax bu. Mən elə başa düşürəm, il hərbi aksiyalarla başladı. Bu günlər yanvarın 23-üdür. Siz diplomatik sahədə, siyasi sahədə bir dənə su məlumata rast gəlməmişsiniz. Xarişlər nazirlərinin görüşüdür. O da elə başlayacaq, tutmayacaq bilmir. Başlayacağı təqdirdə də orada nə müzakirə olunacaq? Edvard Nalbandyan, ermənilər bir iş tutdular, elə bir iş gördülər ki, mən elə başa düşürəm, ermənilərə sadəcə imkan vermədilər danışıqlardan yayılmağa. Ermənilər çalışır danışıqlardan yayılmasın. Amma bura erməni tərəfi bir iş tutdu, elə xarişlər nazirlərində vaxtın əsas hissəsin Edvard Nalbandyanın ağlaşması aparacaq. Qırdız, dağıtdız, gündə 100 dəfə, 98 dəfə atəş kəsi bozursunuz, nə. Amma bütün il boyu, hansı günə baxırsan, hərbi məlumat. İl başladı Müdafiə Nazirinin Naxçıvandakı hərbi hissələrlə səfəri ilə yoxlamaqla. Naxçıvan Ermənistanla həmsərhəddir. Erməni qoşunları böyük bir hissəsi Azərbaycanın Naxçıvan Muxtar Respublikasının sərhədlərinə yaxın ərazidə yerləşir. Onun dalısınca müavini, Müdafiə Nazirinin müavini Nəcməddin müəllim qoşunların təmas xəttini hərbi hissələri yoxladı. Nazir gəldi, getdi Gəncədə hərbi hissələri yoxladı. Bütün yanvar ayı başlanandan ermənilər hər gün yazdılar ki, Azərbaycan hərbisləri aktivdir. Dalısı isə Türk hərbisləri Azərbaycana səfərlər. Fikir verin. Yanvar deriz, demiyorlar ki, il başlamış. Birazdan da məlumat çıxdı ki, Azərbaycan Türkiyədən təyir, tank əleyhinə idarə olunan raketlər alır. Dərhal xəbər çıxdı ki, Zakir Həsənov müdafiə naziri Fransaya səfər eləyib, Fransa ilə hərbi texniki əməkdaşlıq haqqında müqavilə imzalayıb. Dalıcan, deyək ki, ermənilər məlumat yaydılar ki, Azərbaycanın hərbiçiləri hücum edirlər və erməni hərbiçiləri. 23 gün ərzində 19-20 dənə informasiya hərbi xarakteridir. Bir dənə informasiya, siyasi xarakter informasiya. Azərbaycan prezidenti son illərdə formalaşmış ənənə pozdu. NATO-ya səfər edir. Hər il Azərbaycan prezidenti Davos forumuna gedir. Davos dünyanın iqtisadi problemlərin həll edən, müzakirə edən bir qurum. Hər il Azərbaycan prezidenti ili Davos forumu ilə başlayır. Beynəlxalq həyatı. Amma bu il NATO ilə başlayır. Çox şeylər danışır. Damadı danışır, mən tərəfləri də. Rasmussen 5 dəfə sadiq kəlməsi işlətdi. Azərbaycan ilə münasibə. Azərbaycanla NATO-nun münasibətlərin xarakterizə eləmək üçün başqa bir termin də gətirir. Yəni, anlamaq olur ki, NATO ilə Azərbaycan nə deyən şeydir? Azərbaycanın Avropanın enerji təhlükəsindəki rolunu həyati zərri adlandırır. Rasmussen NATO-nun başçısıdır. Belə ağzına gəldi, gözsün, ağzına söz açsın, belə deyir. Amma çox gözəl bilirsiniz, çox ağırlı, gözəl mütəxəssislər insanlarsınız. Həyati zərri. 5 dənə də sadiqlik sözü işlədi. İndi bu mətbuatda deyildi. Mətbuat konferansı keçirildi. Amma bunun alt qatı var. Dəqiq alt qatı var. NATO-Azərbaycan münasibətlərinin alt qatı var. Bu dəqiqdir.
Əsas bizi maraqlandıran suallar var. Ki Dağlıq Qarabağda müharibə olacağı təqdirdə NATO-su mövqeyə dayanacaq, Azərbaycanın kömək eləyəcək mi? Azərbaycanı maraqlandıran suallardan biri bu. NATO Dağlıq Qarabağda müharibə olacağı təqdirdə Türkiyənin Dağlıq Qarabağ müharibəsindəki iştirakını hansı mövqeyə göstərəcək? Çünki Türkiyə NATO-nun üzvüdür. Biz Türkiyə deyəndə ki, gəl, gedək müharibə eləyək, Türkiyə deyir, NATO mənə icazə verməlidir. Demək, NATO-nun icazə, Türkiyənin gələcək əməliyyatlarda icazə söhbəti, müzakirə. Üçüncüsü, sir deyir ki, Dağlıq Qarabağda müharibə genişlənə bilir. Dağlıq Qarabağda müharibə böyüyəndə, əlavə ora dövlətlər qoşulanda, geniş hərbi, iri miqyaslı hərbi əməliyyatlar gedəndə, Azərbaycan əlbəttə ki, bütün gücünü Dağlıq Qarabağ münaqişəsiyə yönə biləcək. O zaman Azərbaycana, regiona, Azərbaycan Avropa ilə əlaqələrinə zərbə vurmaqdan ötürü neft-qaz kəmərləri təhlükə düşə bilər. O zaman NATO tək başına Azərbaycanın Avropaya qaz, neft daşıyan kəmərlərin təhlükəsi ilə məşğul olacaqmı? Suallar vacib suallar. Və mən sizə deyim ki, NATO-nun Dağlıq Qarabağ müharibəsindəki iştirakı məsələsini Azərbaycan gündəliyə gətirmir. Verməzsən, gətirirsin. 2010-cu ildə Serj Sarkisyan getdi, oturdu Rasmussenin qəbulunda, dedi ki, gəl gedək, Dağlıq Qarabağda bir də müharibə eləyək, Azərbaycanı bir az da çətin vəziyyətə NATO ondan sonra başladı ki, dedi, yox, da neytral qalma olmaz. NATO ondan sonra başladı Azərbaycan ərazi bütövlüyünü dəstəkləməyə. İndi NATO dünyada yeganə qurumdur ki, açıq şəkildə bütün ardıcıl sənədlərində, ardıcıl rəsmi sənədlərində Azərbaycan ərazi bütövlüyünə dəstək verir. Dağlıq Qarabağ Azərbaycanın tərkib səs sahib. Ermənistanın əməkdaşlığı edir. Həm də Ermənistanı özünün əməkdaşlığa da təhrik edir. Və yaxud NATO, o NATO ki, Dağlıq Qarabağ Azərbaycanın tərkib səs sayır, o NATO-nun Ermənistanı da əməkdaşlığı edir. Presidentdir. İndi mən deyirəm ki, QTM-dir, ODKB QTM-dir. Nümunə gözsün. Rusiya nümunə gözsün. NATO Azərbaycanın ərazi dövlünü tanıyır, Ermənistan da əməkdaşlığı edir. Ermənistan həmin bu NATO-nun əməkdaşlığını çəkinə bilməz. Demək, Rusiya da gəl, desə ki, Dağlıq Qarabağ Azərbaycan Respublikasının tərkib sözü Ermənistan Rusiya da əməkdaşlığı edəcək. QTMT desə ki, Dağlıq Qarabağ Azərbaycan ərazisidir, Ermənistan həmin QTMT-nin əməkdaşlığı edəcək yedir. NATO prezidenti. Bu baxımdan, yəni mən elə başa düşünürəm ki, il ərzində görün nə qədər hadisələrsən. Nə qədər hadisələrsə. Ermənistanın 2013-cü ildə iqtisadi göstəricilərin, o da mən sadaladınız. Müharibə dövrü rəqəmlərdə bir ilə Ermənistana gələn investisiya 60% azalıb deyildi. 60% azalıb investisiya. İnflyasiya 6%-ə yaxın. İqtisadi inkişaf tempi 7,4% lazımdır Ermənistan. Dünya Bankı filan peşman Ermənistanla razılaşdılar, gətirdilər, indirdilər 6,4%. Real rəqəm nə qədər oldu? 3,1, 3,2%, 2 dəfə düşdü aşağı. Müharibə dövrünün rəqəmləridir. Yəni, müharibə dövrün xarakteri seriyidir. Amma Ermənistanın iqtisadi inkişafına bundan da artıq zərbə vurulmuş. Bu, Ermənistanın hərbi texnikasının, ağır texnikanın sıradan çıxarılması. Azərbaycan 2014-cü ildə buna getməlidir. Türkiyədən alınan o təyirlər, tank əleyhinə idarə olunan raketlər elə başa düşürəm, çox vacib mesajdır, çox vacib bir siqnaldır. Biz ağır texnikanı məğlub eləməklə, məhv eləməklə Ermənistan tezdən məcbur olacaq geçsin özünə texnikasını, hərbi texnikasını almalıdır. Millətinə çörək vermir, pensiya təqaüdçilərin təqaüdünü ödəmir, müəllimlərin maaşını vermir, həkimlərin maaşını vermir. Ayağa qalxana deyir, mənim Qarabağ problemi. Hərbi texnika sıradan çıxsın. Ermənistan hərbi texnika pul xərcləməlidir. Hərbi texnika pul xərcləsə, demək iqtisadiyyatı çökəcək.
nağıldır. Ki deyirlər ki, Rusiya Ermənistana havayı hərbiyyətən verəcək. Rusiya ilə bizim muaddımızı gözləyir ki, Ermənistanı biraz da çəkdirsin. Ermənistana bütün hərbiyyətən verəcək. Ancaq borcu verəcək. Biraz da demək ki, Rusiya Ermənistanı özünə nasılı vəzir saracaq. Bugünə qədər Ermənistan Rusiya bir dənə dostun, Rusiya Ermənistana bir dənə dostun havayı tənifər vermək. Dünyada silah alverinin qaydası var, o qaydalara uyğun Ermənistana silahı borcla verir. Müqavilə üzrə borcla verir. Bəli, 10% KTMT üzvü olan dövlətlərə 10% güzəşt var. Azərbaycan maşallah o qədər varlıdır. 10%, 15% Azərbaycanla bir ciddi təsiri. Ermənistan isə o qədər kasırdı ki, hətta texnikanın 50% qiymətinə aşağı salsa, yenə Ermənistanın gücü yoxdur. O hərbi texnikanı aldı. O baxımdan. Yəni, mən elə başa düşürəm ki, hökmən biz bu işi eləməliyik. Bir dənə də təklifimiz var, daxili vəziyyətlə bağlı. Məxsusi olaraq mən onu qızada görə dayandırdım, sabah Xarişlər Nazirliyinin görüşü var, ona görə dayandırdım. Yəqin ki, deyil, Xarişlər Nazirliyinin görüşünün nəticəsində, çünki biraz ağır təklifdir. Özü də əvvəldə Azərbaycan o istiqamətdə addım atmışdı, çox ciddi də uğur əldə olunmuşdu. Elə dərhal, yəqin ki, inşallah elə trendlə, yəni bizim başqa bir informasiya agentliklərlə o məsələdə, o təklifi də işləyəcəyik. Dağlıq Qarabağda müharibə Azərbaycan cəmiyyətində real qəbul edilməlidir. Ona görə Azərbaycanın daxili vəziyyəti real müharibə hazırlanmalıdır. Azərbaycan cəmiyyəti. Bütün keçirən rəis orqanı göstərir ki, Azərbaycan cəmiyyəti Dağlıq Qarabağ məsələsində zərrə qədər də olsun, mövqeyini dəyişməyib, hakimiyyətə, dövlətə, xalqa, ümumi, milli maraqlara uyğun mövqedədir, nə qədər təbliğat aparsalar da. Azərbaycanın daxili vəziyyəti deyəndə mən əsasən məmurlarımızın davranışıdır. Məmurlarımız tam hesab eləməli ki, müharibə qapının ağzındadır, müharibə hazırlaşmalıdır. Qəribə vəziyyət yaranır. Eyni hökumət, iki dənə naziri, rabitə naziri. Ermənilərin belini qırıb, əla işləyir, kifayət qədər ciddi uğrar əldə edib, pulu da var, ölkənin daxilində qiymətlə aşağı salır. Nəqliyyat naziri, avtobuslar qırağa başlı-başına. Elə ağzını açıb, cəmaat pul verməlidir. Cəmaat pul verməlidir. Millət də orada belə deyişdi, yəni qırıb. Nədir? Haradan gəlir bu avtobus sürücülərinin sahib, o marşrutların sahib gəlir. Nəqliyyat nazirliyimiz çox əli olar. Mirzi dəmir yolunun Azərbaycana məxsusluğunu gündəliyə gətirsin. Mirzi dəmir yolu Azərbaycanındır. Və yaxud sokaq. Vaxtilə bizim neft millionerlərimiz olur. Nədir rəftar eləyib? Buranın yaxşıları kişi olub, yaxşılardan görür. Sokaq Azərbaycanın brendidir. Azərbaycana zərbə vurmaq istəyən birinci sokaqdan başlayır. Demək, sokağın, ardınışın, ölkə daxili fəaliyyəti elə olmalıdır ki, ideal qüsursuz olmalıdır ki, Azərbaycana zərbə vurmaq istəyənlər ardınışda bir qüsur tapmasın. Yoxsa sən qoşul, milləti konkret vətəndaş qazsız qoy, binara qaz vermə, nəm cəmaata torpaq qayıtarma, nəm Başşəhər İcra Hakimiyyətinə torpaq qayıtmamalıdır, rayonlara torpaq qayıtmamalıdır, Nazirlər Kabinetinə torpaq qayıtmamalıdır. Tam cəmaat hazırdır müharibə. Tam məmurlarımız, mən ona başa düşürəm, hesab eləməlidir ki, müharibə qapının ağzındadır, müharibə hazırlaşmalıdır. Çox vacib istiqamətlərdən biri 2014-cü ildə, yəni bizim görəcəyimiz işlərdən ən biri Ermənistana qarşı bütün istiqamətlərdə mübarizəni genişləndirməkdir. Nəzərə almalıyıq ki, Ermənistan. Bunlar o qədər həyatsız adamlardır, erməni diplomatları, hətta özcə diplomatların yanında yalan danışmaqdan çəkinirlər. Bu materiyanı biz tanımalıyıq da, bunu bilməliyik biz. Nəyəsə sən deyirəm, daimi bu məsələ bizim diqqətimizdədir, daimi də sizə demişəm bu mövzu. İndi axır vaxtlar nə olur? Niyə görə mən yenidən qayıtdım bu mövzunun üstünə və 2014-cü ilə saldım? Çünki 2014-cü il İsveçrənin sədirlikidir. Yəni, əvvəzdən sizə deyim ki, İsveçrənin sədirliyi əvvəlki sədirliklərdən fərqli olacaq.